Bismillahirrahmanirrahim. Herkes salamlayıram. İslam fəlsəfəsi mövzusunu bugün də davam edirik. Keçən dəfə sözümüzü tutub və vədəmizə əməl edirik. Bu və fail səbəbinin şaxələri haqqında bugün söhbət etməliyik. Dedik ki, fail səbəbi, yəni yaradıcı səbəb. Yaradıcı səbəbdən bəhs olunursa, yaradıcı səbəb müxtəlif şaxələrə bölünür. Mən çox giriş etmədən, yəni keçən dəfə həm söhbətini etdik, həm giriş etdik, həm xatırlatdıq, həm məsələni çatdırdıq. İndi elə, çünki söhbətin əsası, mövzunun əsası əvvəli olduğuna görə mən vaxtı girişə sərf etmirəm. Ancaq söhbətimi elə əsas tərəflərinə başlamaq istəyirəm. Söhbətin əsas tərəflərini yəni başlamaq istəyirəm. O da bundan ibarətdir ki, fail səbəb dedikdə, bəs deməli maddi səbəbi qoyuruq bir qırağa, forma səbəbini qoyuruq, hədəf əsaslı səbəbi qoyuruq bir tərəfə. 4 dənə səbəbdən fail səbəb yaradıcı, yaradıcı səbəbi gətirir. Yaradıcı səbəbi yəni həmən bir kəs ya bir şey, hər hansı bir kəs və yaxud bir şey. Biz hər hansı bir kəs və bir şey hər hansı bir feilə nisbət ölçəndə, məsələn, daşdı yerə düşməsi və yaxud alovun, tüstünün göyə qalxması və yaxud daşın atıldıqda, mənim əlim vasitəsilə daşın atıldıqda daşın yerdən sovrulması, yerdən qalxması, məsələn, digər bir tərəfə necə deyək, atılması. Mən bilərəkdən bu misalları çəkirəm ki, misallar üzərində təbii ki sözüm var. Və yaxud mənim hər hansısa bir özümün, yəni mənim hər hansısa bir yerdən digər bir yerə keçməyim və müəyyən məlumatlar kəsb etməyim. Yəni mənim o məlumatlara nisbətdə olan münasibətim. Baxın, fail hər hansısa, ona görə mən daşı da misal verdim, vurdum məni demir. Yəni hər hansısa bir şey və hər hansısa bir kəs. Hər hansısa bir şey və yaxud hər hansısa bir kəs, hər hansısa bir əmələ görə, rəftara görə biz ölçürüksə, bu kəs və yaxud bu şey ya iradə sahiblidir, ya iradə sahibli deyil. Yəni ixtiyar sahiblidir və yaxud ixtiyar sahibli deyil. Hər hansısa bir şey və yaxud hər hansısa bir kəs o feilə nisbətdə ya ixtiyar sahibidir, ya ixtiyar sahibi deyil. Əgər ixtiyar sahibi deyilsə, əgər ixtiyar sahibi deyilsə, iradəli deyilsə, ələlik ümum olaraq sadə formada mən deyim, sonra elmi və məntiqi üsullarla bölümünə də işarə edəcəm. Əgər hər hansısa bir ixtiyar sahibi deyilsə, ixtiyar sahibi olmayan fail, qabaqlar həmişə, yəni insanlar həmişə bunu iki yerə bölüblər. Yəni istər teoloqlar, istər filosoflar, hər bir kəs, istər fiziklər, yəni ixtiyar sahibi olmayan hər hansı bir şey, hər hansı bir fenomen öz feilinə nisbətdə, yəni ixtiyar sahibi deyilsə iki yerə bölünür. Ya bu iş, bu işə nisbət, bu işin, bu şeyə nisbəti təbiidir, ya da təbii deyil. Ha? Təbii olduqda ona təbii fail deyilir. Təbii fail. Yəni, məsələn, daş, mən daşı atıramsa və yaxud daş bıraxıldıqda yerə düşməlidir. Bəli, daş bıraxıldıqda yerə düşməlidir. Daşın yerə düşməsi təbiidir. O yerə düşmək, daş yəni fail, yerə düşmək daşın işidir. Hə? Baxın, düzgün uyğunlaşdıraq, məndən söhbət gelmir. Mənim daşı atmağımdan, yox, daşın yerə düşməsindən, daş faildir. Yəni, yerə düşən daşdır da, işi görən, yerə düşmə işini daş görür, belə deyək. Amma iradə və ixtiyar sahibi deyil. İradə və ixtiyar sahibi deyilsə, yerə düşməyi daşa nisbətdə təbiidir. Yəni, təbiəti elə bu, daşın təbiəti elə bundan ibarət ki, yerə düşməlidir. Buna deyərlər təbii fail. Amma əgər daşı mən yuxarı atıramsa, daşın təbiəti yerə düşməkdir, yuxarı qalxmaq deyil. Amma əgər yuxarı atıramsa, yuxarı qalxırsa, deməli yuxarı qalxmaq da daş yuxarı qalxır da daş yuxarı qalxır. Yuxarı qalxmaq daşa nisbəti yenə işdir. Amma o iş bu daşa nisbəti bil qəsirdir, qəsiridir. Qəsiri yəni başqa bir amilin belə deyək, sıxıntısı nəticəsində, başqa bir amilin dəxaləti nəticəsində o iş, o daşa, o şeyə isnad verilir. Başqa bir amilin. Ona görə
Qəsr, yəni ərəb dilində qəsr yazılır. Bilənlər bilir də, yəni qəsr sinlə, ərəb dilində sinlə yazılır. Sadla qəsr başqa mənaydı. Bu sinlə, o dişli formada yazılır. Qəsr kəlməsi yəni qeyri-təbii, yəni qeyri-təbii və yaxud başqa bir amilin, belə deyək, istismarı nəticəsində baş verən iş, başqa bir amilin təsəllütü nəticəsində məcburiyyə. Mən məcburiyyət kəlməsini ola bilməyəsikən də deyinə məcburiyyəti nəticəsində rahat olsun, ola bilsin də belə deyəsiz. Mən bilərək də məcburiyyət kəlməsini işlətmirəm ki, çünki məcburiyyət kəlməsi sonradan insan iradə və ixtiyarlı amilə nisbət de işlenecek. Qəsr kəlməsi qeyri-iradi fenomenlər haqqında işlənilir. Amma cəbr kəlməsi, məcburluq kəlməsi iradəli fenomenlər haqqında işlənilir. Elə yeri gəlmiş ki, bunu da qeyd etdim. Ona görə təəccüblü qalmayın ki, mən nəyə görə cəbr məcburluq kəlməsindən istifadə etmirəm. Yəni, bilərəkdən məcburluq kəlməsini dilimə gətirmirəm. Bəs deməli, bizi əgər hər hansısa bir şey, hər hansısa bir şey və yaxud bir kəs, təbii ki şey iradə və ixtiyar sahibi deyilsə, ondan baş verən iş ya təbii ya qeyri-təbiidir. Əgər təbiidirsə, ona deyərlər təbii fel, təbii fail, təbii fail. Əgər qeyri-təbiidirsə, ona deyərlər qəsri fail, qəsr nəticəsində iş görən şey, qəsr nəticəsində baş verilən iş, məcburluq indi yenə istifadə edirəm, fərqini bildiniz deyən ona görə imkan yaranır mənim üçün ki, bu kəlməni işlədim. Məcburluq və yaxud hər hansısa bir istismar nəticəsində baş verən iş. Bu, təbii ki, əşyalar haqqındadır. Əşyalarda bu baş verir. Deməli, biz fail, təbii faillə və qəsri faillə tanış olduq. Qəsrlə baş verən iş və təbii ilə baş verən iş. Qədimdə də deyirdilər, yəni hər hansısa bir şeyin təbii yeri var və qeyri-təbii yeri var. Ünsürlər, dörd ünsürü bölürdülər, deyirdilər ki, qədimdə klassik fizikada və yaxud kimyada, klassik elmdə deyirlər, ünsürlər hər bir şeyin mürəkkəblərin bəsit elementləri dörddür. Yəni, sudur, alovdur, havadır və torpağıdır. Bunların ikisi üzü aşağıdır, təbiəti yer mərkəzlidir, ikisinin də təbiəti göy mərkəzlidir, üzü yuxarıdır, hava ilə alovun təbiəti yuxarıdır, daşla, torpaqla suyun təbiəti aşağıdır. Ona görə bunlar bir-birinin üzərində hər hansısa bir dairəvi şəkildə maddi aləmi yaradır. Yəni, torpaq da ən mərkəzdədir, sonra sudur, torpağın üzərində, suyun üzərində alovdur, alovun üzərində havadır. Bunlar bir-birini əhatə edirlər o təbii yerlərinə görə. Amma biz əgər hava ilə alovu aşağı endirsək və torpaqla suyu yuxarı qaldırsaq, bu olacaq qəsri feil. Qəsri feil. Amma yox, torpaqla suyu aşağı da saxlasaq, hava ilə odu da yuxarıda öz yerində saxlasaq, ona deyərlər təbii feil, təbii əməl. Bu elə bilirəm də bura qədər kifayət edər. Amma əgər iradəlidirsə, hər hansısa bir kəsdirsə, hər hansısa bir insan amili varsa, iradə sahibidirsə, iradəli olanlar isə, yəni ixtiyar sahibidir. İxtiyar sahibi bəzən ixtiyarından işi görmür, bəzən ixtiyarından işi görür. Əgər ixtiyarından işi görmürsə, buna cəbr deyirlər. Fa, cəbri fa'il. Ərəb dilində el-fa'ilu bil-cəbr. Yəni, cəbri fail deyirlər ona. Yəni, məcburdur. Yəni, məsələn, hər hansısa bir kəs əl-qolunu bağlayırlar. Məsələn, onun istəmədiyi, məsələn, içəcəyi ona işdirirlər. Onun istəmədiyi hər hansısa bir, məsələn, cəza və cinayətlər, məsələn, cəza tətbiq edirlər və s. və ilə axırda ya əl-qolunu bağlı bir yemək yedizdirirlər. Ona çox sadə uzağa getmək. Əl qolunu bağlayır, məsələn, istəmədiyi yeməyi ona yedizdirirlər. Buna fail bil cəbr deyilir. Yəni, cəbri iradəli insandır, amma iradəsinə baxmayaraq, indi hal-hazırda təbii ki,
iradəsi aktiv deyil, buna cəbri deyil, məcburdur yəni. Amma bir dəfə də iradəlidir və iradəsi də aktivdir. Əgər iradəsi aktivdirsə, buna qəstli fail deyirlər, qəstli. Əl-failu bil-qəsd. Baxın, terminlərdir bunlara. Əl-failu bittə, bittəbii, əl-failu bil-qəsr, qəsr. Yəni, hər hansısa bir təpki, belə hər hansısa bir xarici amil nəticəsində əşyaya aid idi. Əl-failu bil-cəbr, cəbri fail və qəstli fail. Qəstli. Çox gözəl. Qəstli fail nədən ibarətdir? Qəstli fail bundan ibarətdir ki, hər hansısa bir qəst nəticəsində, adında da bəllidir də, qəstli, yəni iradəlidir, iradəsi də aktivdir, iradəsi də aktivdir və iradəsi ki, aktivdir, təbii ki, işi də iradəsinə görədir. Hər hansısa bir iş görürsə, müəyyən bir qəst və qərəzdən təbii ki, iş görür. Bax, buna deyərlər qəstli fail. Amma bir məsələ burada meydana gəlir. Ümumiyyətlə, qəstli failinə necə başa düşək qəstli faili? Biraz aşkar desək, teologlar teologiyada və kəlam elmində əsaslı bir faillə üzləşirlər və təbii ki, sual yaranır ki, bu fail bu qismlərin hansı birində yerləşir? O da Allahın özüdür. Allah da faildir. Yəni, işi görən bir kəs, bir varlıq da işi görən bir varlıq. İndi bu varlıq harada yerləşir? İradəsizlər qismində, iradəlilər qismində. Məlum məsələdə, iradəlilər qismində. Teologların nöqtəyi nəzərin Allahdırsa, iradəlilər qismində də. İradəsizlər qismində daş kəsək kimi deyil ki, iradəlilər qismindədir. Yaxşı, əgər iradəlilər qismindədirsə, məcburlar qismində yerləşir, qəstlilər qismində yerləşir. Təbii ki, məcburlar qismində olan məcburlar ki, Allah olmaz ki, onda. Yəni, Allah anlayışı, öz anlayışını itirər. Təbii ki, məcburlar qismində deyil. Deməli, nəticə alırlar ki, qəstlilər qismində yerləşməlidir və qəstlilər yerlərində yerləşməyə həmən anında problemlər yaranır, qəstlilər yerində yerləşir. Axı, qəstlilik nə deməkdir? Baxın, qəstliyi başla açıqlamağa. Mən kiçik bir izah verim qəstliliyi haqqında. Görək ki, Allah qəstlilər qismində yerləşə bilər, yoxsa yox və əgər yerləşmirsə, deməli, digər bir qismə ehtiyacımız var ki, təbii ki, var. Ümumiyyətlə, qəstlilik dedikcə biz nəyə nəzər alıq? Yəni, hər hansısa bir fail, faillə tanışsız da dedikdə, fail yəni işi görən. Hər hansısa bir fail ya əvvəldən tam kamildir, ya da tam kamil deyil. Yəni, tam kamil ya tam kamil deyil. Yəni, lazım olan sifətləri mənimsiyib əvvəldən lazım olan sifətlərə sahibdir, ya da sahib deyil. Deməli, ya kamildir, ya kamil deyil. Əgər kamil deyilsə, ümumiyyətlə, sifətləri əldə edə bilmə iqtidarında deyil, sifətləri əldə edə bilmə iqtidarındadır. Yəni, ya kamil ola bilməz, ya kamilləşə bilər. Ya kamilləşə bilər. O kamilləşə bilən qismi, kamilləşə bilən hissəyə qəsli fail deyilir. Tarihiyyəti çox sadə və konkret, kamilləşə bilər. Tam kamil ki, tam kamildir. Nəyi qəsd etmir? Tam kamil, hər şey var da bunda. Nə qəsd edəcək? Qəsd etmək üçün nəsə bir şey yoxdur ki. Tam kamil. Və yaxud kamil ola bilməyən, kamil ola bilməyən də heç nəyə qəsd edir. Çünki kamil olma iqtidarında deyil ki. Yəni, ümumiyyətlə, bu gücə malik deyil, daş kəsək. Nəyi qəsd edir? Qəsd edə bilməz ki. Qəsd o kəsə aiddir ki, kamil deyil, amma kamil ola bilər. Kamil buna deyərlər, bil qəst. Deməli, elə bilirəm, daha mənim deməyimin ehtiyac yoxdur deməyimə. Siz özünün nəticə aldınız. Deməli, Allah mövcudiyyətini biz qəstli faildə yerləşdirə bilmirik. Çünki Allah mövcudiyyətini qəstli faildə yerləşdirəndirdikdə, qəstli faildə yerləşdirdikdə belə bir problem yaranır ki, axı qəstli kamil
kamil olmaq üçün hərəkət edəndir, kamil olmağa cəhd göstərəndir, kamil olmayıb, kamil ola biləndir. Halbuki Allah ümumiyyətlə tam kamil bir varlıqdır axı. Ona görə qəsdli fail sayıla bilməz. Qəsdli fail hər həm kamil deyil, kamil ola bilər. Halbuki Allah-u Teala tam kamildir. Buna görə digər bir məsələlər meydana gəlib. Onlar nədən ibarətdir? Hesab filosoflar əlbəttə kəlamçılara qarşı çıxıblar. Filosoflar bu kəlamçıların bölümü idi bu qədər. 4 yerə bölürdülər də iradəsizlər 2, iradəlilər 2, Allaha gəldikdə qəsliyə salırlar və filosoflar tənqid məqamında kəlamçıları tənqid edirlər ki, Allah qəsdli failə girə bilmək üçün qəsdli fail qüsurdan kamilliyə hərəkət edəndir. Halbuki Allah Taala əvvəldən kamildir, qüsurdan kamilliyə hərəkət etmir. Ona görə qəsdli faildə yerləşə bilməz. Bunun üçün digər 3 fail haqqında söhbət ediblər. Bəziləri hesab edirlər ki, xeyr, Allah Taala qəsdi fail deyil. Təbii ki, iradəsiz də deyil və təbii ki, məcbur da deyil. Bəs hansıdır? Deyiblər ki, 5-ci növ fail var. İnayət xasiyyətli fail. İnayət xasiyyətli fail nədir? Yəni, İnayət də bir cür qəsd deməkdir. İnayət ərəb dilində qəsd əna etimologiyasındandır. Qəsd mənasındadır. Amma buradakı qəsdən məqsəd nədir? Buradakı qəsdən məqsəd budur ki, inayət xasiyyətli fail hər hansı bir qüsurdan kamilliyə, qüsurdan yüksəkliyə, belə deyək də, şiddətə, tərəqqiyə addım atmır. İnayət xasiyyətli fail ancaq və ancaq istədiklərini bilir və bilməsi onun yaratması ilə eynidir. Bilməsi işi ilə eynidir. Bir bilmək var, bir də iş var. Elmi onun feili ilə necə deyərlər? Elmidir ki, feilinə də səbəb olur. Yəni, sonradan əlavə qəsdə ehtiyacı yoxdur. İnayət xas, biraz izah verim. Baxın, qəsdli fail, həm kəlamçılar və həm filosoflar da qəsdli fail nə? Qəsdli fail budur ki, bilir. Amma, məsələn, resursları olmadığına görə, vəsaiti olmadığına görə hələ qəsd edə bilmir. Sonra və yaxud da mənfəətinə uyğun olmadığına görə qəsd edə bilmir. Sonra mənfəətinə uyğun, yəni haldan hala dönə bilir də. Yəni mənfəətinə uyğun görür deyənə, resurs əldə edir deyənə, şəraiti düzəldir deyənə qəsd edir. Baxın, bu qəsdli fail budur. Məsələn, misal çox sadə. Mən məsələn, əgər hər hansı bir evimi təmir edirəmsə, təbii ki, ən əvvəl, çünki müəyyən bir şərait və maddi imkanım yol vermədiyinə görə mən müəyyən bir çərçivədə evimi təmir edirəm və sonra maddi imkanım yol verdiyindən mən qəsd edirəm ki, biraz da əlavə məsələn, vəsait əldə edim. Məsələn, təmiri daha da təkmilləşdirim. Baxın, sonra qəsd edirəm, təmiri təkmilləşdirim. Amma təbii ki, yaradan mütləq varlıqda Allah da belə deyil. Allah kamildirsə, bəli. Amma Allahın feili, failliyi hansı qismindədir? Yəni mənası budur ki, Allah bilir. Allah alimdir. Və alimliyi həm də onun yaratması ilə eynidir. Yəni, bilirsə və bilməsi onun yaratmasına səbəbdir. Digər bir şəraitə, resursa, digər bir hər hansısa bir vəsaitə və yaxud mənfəətə ehtiyacı yoxdur. Hər hansısa bir mənfəəti nəzərə almır, hər hansısa bir şəraiti, resursu nəzərə almır. Kafidir ki, bilsin, ki, bilir və bilir, bildiyini də sonradan bilməsi həm də yaratmasıdır. Yəni, bütün şeyləri bilir, bildikdə, yəni hər bir şeyi yaranmamışdan qabaq bilir. Amma bu bilik, onun zatı deyil. Onun təbii ki, zatı deyil. Buna deyərlər, inayət xasiyyətli fail. İnayət xarakterli fail. İnayət xarakterli fail, yəni elm o failin zatı, zat
bir həqiqətdir, bir mahiyyətdir və elm də digər bir. Amma nəinki bu elmi sonradan kəsb edib, sonradan kəsb etməyib. Yəni elm zatdan fərqli mənaya malikdir. Elmin mənası başqadır, zatın mənası başqadır. Amma elminin icrası üçün də hər hansısa bir mənfəəti, hər hansısa bir əhvalını, hər hansısa bir resurs, şərait və məkanı nəzərə almır. Onlara ehtiyacı yoxdur. Elmi var və elmi səbəbdir ki, yaradır da. Bu həmən, mən biraz keçən dərsdə deyəsən işarə etdim, agahlığın genişlənməsi. Agahlıq mütləqdirsə, mütləq agahlıq heç bir zaman agah olaraq qala bilməz, reallaşır. Mütləq agahlıq reallaşır. Buna inayət xarakterli fail deyirlər. Mən biraz yumuşaqlıq verdim bəhsə, incəlik verdim. Amma fəlsəfi dildə deyəcəm. Sonra fəlsəfi və məntiq formasına da işarə edəcəm. Baxın, burada hər hansı bir qəsd kamilləşmə anlayışı yoxdur. Yəni, bu Allahın kamili, işi görürsə Allahın kamili. Allah kamildir. Elmi də var və elmi də səbəbdir ki, yaradır, qurtardı, yetdi. Hər hansısa bir şəraiti nəzərə almır, şəraitə ehtiyacı yoxdur, maddi ehtiyacı yoxdur, hər hansısa bir mənfəətə ehtiyacı yoxdur, öz mənfəətini nəzərə almır, bilir və yaradır. Bildikdə də yaradır və bilirsə yaradır və bilir və yaradır. Nəinki sonradır və bilir və yaradır. Hər bir şeyi öncədən bilir, hər nəyin baş verməsini öncədən bilir və öncədən biliyi nəticəsindədir ki, o biliyi reallığa da çevrilir. Buna inayət xasiyyətli fail deyirlər ki, bu mənanın mənbəyi və mənşəyi peripatetlərdir. Məşşalardır ərəblər, bəşşa deyirlər buna ki, başında əsas nümayəndəsi İbn Sina'dır. İbn Sina və məşşailər və peripatetlər hesab edirlər ki, Allahın failiyi, feili bu qəbildəndir, qəsli deyil, amma inayətlidir. İnayət bu mənaya. Amma digər bir cərəyan ki, bu cərəyanlar haqqında mən İzah vermirəm, çünki izah vermişik, geniş şəkildə bəhs etmişik. Məktəblər İslam fəlsəfəsi cərəyanlarından ilk söhbətlərdə demiş, ona görə rahatdır bizə. Şeyx İşraq, İşraq fəlsəfəsinin əsas nümayəndəsi Şeyx Şəhabəddin Sohrəvərdi hesab edir ki, xeyr, inayət xasiyyətli, Allah inayət xasiyyətli fail deyil, rıza xasiyyətli faildir, razılıq xasiyyətli. Aha, bu nə deməkdir? Bu da digər bir mənadır. Rıza xasiyyətli fail nədir? Nə üçün yəni, ümumiyyətlə, rıza xasiyyətli? Yəni, iş bitmişdi ki, lazım idi ki, yenidən bir fail, məna icad olsun. Xeyr, bu belə deyil, iş bitməmişdi. Amma çünki inayət xasiyyətlini Allah üçün kafi bilmirdilər, qüsur hesab edirlər. Hesab edirlər ki, Allah da inayət xasiyyətli fail ola bilməz. Təbii ki, qəsli də ola bilməz. Bura qədər hamı yekdildilər. Qəsli olmaya ola bilməz. Amma inayət də ola bilməz. Ona görə keçid alırdılar rıza xasiyyətli fail. Rıza xasiyyətli, çünki inayət xasiyyətli problem nədir? Deyirdilər, elm zatdan fərqlidir. Belə bir anlayış var teologiyada. Elm zatın eynisidir, yoxsa zatdan fərqlidir. Kəlamçılar və sizlər və hər kəsi kəlam elmini oxuyublar. Orada Allahın sifətlərinin Allaha nisbəti haqqında belə bir mövzu var. Sifətlər zatın eynisidir ya zatdan ayrıdır. Zatdan ayrı olsa, zatda qüsur yarana bilər. Ona görə deyirdilər ki, zatın eynisidir. İnayət xasiyyətli feildə elm zatdan ayrıdır deyənə şiraq cərəyanı onu Allah üçün qüsur hesab edir. Sifətlər, yəni elm sifətli də, sifətlər heç vaxt zatdan ayrı ola bilməz. Sifətlər zatın eynisidir. Ona görə, İşraq məktəbi və işraq cərəyanı varlıqdan, məlumatdan qabaq elmi ümumiyyətlə qəbul etmir. Çünki məlumatdan qabaq ki, biz elmi qəbul etsək, o elmi zatdan ayrı hesab etməliyik. Halbuki elm zatdan ayrı ola bilməz. Ona görə elm məlumatdan qabaq deyil. Bəs nədir? Elm elə məlumatın özüdür. Buna rıza faili deyirlər. Elə bilirəm ki, tam kamil formada dedim. Elm məlumatdan qabaq, yəni belə deyil, bu bizə aiddir. Mən əvvəlcə fikirləşirəm,
müəyyən bir şeyleri nəzərə alıram, elm tapıram, sonra o elmimi məlumata məsələn çevirirəm. Bu adi insanlara aiddir. Allahda heç vaxt elm məlumatdan qabaqdır, məlumatın özü ilə bərabərdir, eynidir, məlumatla eynidir. Yəni Allah alimdir, həmən elmi də məlumatdır. İndi hal-hazırda aləmin baş verməsi, hər bir şeyin baş verməsi həm də onun elmidir. Nəinki baş verməsindən qabaq elmi ayrıdır, sonra məsələn nəsə baş verir. Yox, həmən baş verməsi həm də onun elmidir. Elmi ilə məlumat eynidir, vəhdət təşkil edir. Aydındır. Yəni, məsələn, mənim fikrimə, yenə də o fikir çox möhtəşəmdir. Mən fikrimdə hər hansısa bir şeyi yaradıram. Məsələn, hər hansısa bir şeyi mən fikrimdə yaradıram. Qələm, məsələn. Qələmi fikrimdə yaradım. O qələmi yaratmamışdan qabaq qələmə əvvəlcə agah oluram, sonra yaradıram. Yox, həmən agahlığım həm də onu yaratmaqdır da. Yaratmağım elə ona agahlığımdır. Nəinki o qələmə qabaqcadan agah oluram, sonra yaradıram. Yox, həmən agahlığım həm də yaratdım. Fikrimdə qələmi yaratdım. Yaratdımsa həm də mənim elmimdir. Şeyx İşraqdır, bütün aləm, İşraq cərəyanı, bütün aləm onun elmidir. Biz onun elmiyik. Nəinki əvvəlcə təsəvvür olaraq, şəkil olaraq alimdir, sonra biz. Yox, elə bizim özümüz hal əlimi qaldırıram, elmiyəm, həm də məlumam. Elmə, həm onun da elmiyəm. Yəni onun elmi ona görə deyə bilmərik, belə bir şey də yaranmır ki, bəs onda Allah Taala məlumlardan qabaq elmi yox idi. Çünki heç məlum yox idi ki, elmi olsun. Elm elə məlumla eynidir. Bəli, hər bir şeyə alimdir. Hər bir şeyə alimdir. Gələcəkdə olan, gələcəkdə olduqda alimlik də olur. Gələcəkdə olduqda həm də elm yaranır. Nəinki gələcəyə alim. İndidən ümumiyyətlə söz obyekti deyil ki, gələcəyə alim deyil. Gələcəyin özü elmdir elə. Gələk gələcək olsun ki, elm olsun. Baxın, bu da çox ciddi məsələdir. Ya. Yəni, elm məlumla vəhdət təşkil edir. Şeyx İşraq nəzəriyyəsində, İşraqilərdə. Hər halda möhtəşəm nəzərdir. Yəni, inayət xarakterli nəzəriyyənin qüsuru rıza xarakterli nəzəriyyədə yoxdur. Çünki inayət xarakterli görüşdə elm məlumatdan qabaqdır və elm zatdan fərqlidir. Zatdan kənardır. O biraz problem yaradır ki, bu zatdan kənar elm, halbuki elm gərək sifətlər zatın eynisi olsun. Amma rıza xasiyyətlə, rıza, ona görə adını qoy, nə qoyur? Fail bir rıza, rıza xasiyyətli fail. Yəni, razıdır da inayət, inayətin qəst etməsi həmən olmasıdır. Amma burada nədir? Olması həmən onun da elmidir, razılığına, razılıq obyektidir. Həmən ki olur, həmən olması həm də onun elmidir, yəni ona razıdır. Olan şeyə razıdır deməli. Əgər razı olmasaydı, olmazdı heç vaxtı. Olan şeyə razıdır, bir rıza. Amma biraz da irəli getdikdə digər bir cərəyan, hikmət mütəaliyyə cərəyanın ki, əsas nümayəndəsi və əsas təsisçisi Molla Sədruddin Şirazidir. Molla Sədra kimi tanınan Sədruddin Şirazi hesab edir ki, xeyr, nə Allah-u Teala, təbii ki, bilqəst ki deyil, ora qədər hamı yek nəsərdir, yek dildir. Bilqəst ola bilməz, qəstli ola bilməz. Amma deyir, inayətlə, Şeyx İşraqla razılaşır ki, inayət xarakterli də deyil. Amma Şeyx İşraqın rıza xasiyyətində qəbul etmir. Nəyə görə? Çünki Şeyx İşraqda məlumatdan qabaq elm öz əksini tapmır. Axı, biz məlumatdan qabaq Allahın elmi var, yoxsa yox. Şeyx İşraq deyir, məlumatdan qabaq elmin ümumiyyətlə obyekti yoxdur. Yəni, elmin olması mənası yoxdur. Molla Sədra deyir, xeyl, məlumatdan qabaq Allah alimdir. Məlumat, yəni yaratmamışdan qabaq, məlumat, obyekt baş verməmişdən qabaq Allah Taala alimdir. Amma inayət xasiyyətlindən fərqli olaraq bu elm zatdan fərqli deyil, zatdan ayrı.
deyil, elə zatın özüdür. Nə üçün? Çünki ona demək deyən hər bir şeyi bilir. Hər bir şeyi bilir hansı keyfiyyətdə? Bəli, çünki o kamildir. Bütün aləmdə nə baş verirsə kamilliyi ilə onda var. Deməli, o bütün hər bir şeyi alimdir də. Kamil qüsurları ilə yox ha. Kamilliyi ilə. Hər nə baş verirsə kamilliyi ilə onda var. Əgər kamilliyi ilə onda varsa, o hər bir şeyə əhatəsi var da. Əhatəsi varsa, o hər bir şeyi bilir. Hər bir şeyi bilir. Buna təcəlla deyir. Yəni olan şeylər onun təcəllasıdır, onun zühurudur, onun işığıdır olan şeylər. Hər bir şey. Məsələ, misal, çox sadə və çox gözəl misal çəkir. Məsələn, cildlərdə yazılmış, təfsilatla yazılmış möhtəvanın mürəkkəbdə cəm olması. Mürəkkəbdə toplanması. Görürsən, bütün o dünyada nə qədər kitablar, nə qədər yazı, sayısız, hesabsız məlumatlar var. Amma bu məlumatlar mürəkkəbin ucunda toplanır. Mürəkkəbin ucunda hər bir şey onda toplanır. Baxın, mürəkkəb tamamilə bütün o təfsilatı, o pərakəndiliyi özündə toplayır. O mütləq varlıq bütün bu təfsilatı özündə toplaya bilir. Mürəkkəb bənzərində. Yəni necə ki bütün yazılar mürəkkəbdə toplanır, mürəkkəb fəaliyyətə başladığıda təfsilat yaranır, amma mürəkkəb o təfsilat deyil. Mürəkkəb o təfsilatın hamısıdır, amma o təfsilat da deyil, ayrı-ayrılıq da. Amma təfsilatın da hamısı o mürəkkəbdə var. Bütün aləmdə o mütləq varlıqda var. O mütləq varlıq bütün aləm kimi cüz-cüz hissə-hissə deyil. Amma bütün hiss aləmdə o mütləq varlıqda cəmdir, toplanıb. Və o fəaliyyət etdikcə çoxalır, inkişaf edir. Ha? Nə özü yox. Yazılar yaranır. Amma mürəkkəb yenə də yerindədir. Mürəkkəb elə verməkdədir. Mürəkkəb verməkdədir və təbii ki, yazılar o mürəkkəbdən ibarət deyil. Ona görə elm, yəni bütün hər bir şeyi kamilcəsinə öncədən bilir, amma pərakəndə olaraq yavaş-yavaş sonra bu hər bir şey öz yerini almaqdadır təbii ki. Ona görə Quran ədəbiyyatına da baxdığıda görür və indəhu ummul kitab. Ha? Bütün hər bir şey ummul kitab, yəni kitabın bütün əsası, kökü, üst belə deyək, rışası belə yığcamı, məcmusu onun yanındadır. Hər bir şeyin yığcamı, yəni pərakəndə şey yox ha, bəsit formada. Bəsit yəni vəhdət formasında ondadır. Bəli, sonra yavaş-yavaş aləmə görə, məkana görə, yerə görə, ona görə baxın yağış Quranda belə bir ayə var. Fəsalət avdiyyətun bi qədəriha. Biz yağışı yağdırdıqda fəsalət avdiyyətun bi qədəriha. Yağış mütləq şəkildə gəlməkdədir, amma yerin əyri üyrüsü, dərəsi, çuxuru özü qədər o yağışı alır. Ona görə bütün hər bir şey mütləq şəkildə ondadır. Amma aləmin təbii ki şərait, mühit və yerə görə hər bir kəs ondan almağı öz qədərindədir təbii ki. Bunun əlbəttə Molla Sədra deyil. Mən mövqe sərgiləmirəm ki, hansıdır. Mən deyirəm ki, bu fail, baxın, fikirlər getdikcə inkişaf edib. Baxın, 3 faildə inayət xasiyyətli fail əlavə olunub. Onun qüsurları, onun qüsurlarına bir növ islah olunduqda rıza xasiyyətli fail meydana gəlib. Rıza xasiyyətli failində qüsurları islah olunduqda təcəlla xasiyyətli fail meydana gəlib. Və məcmuda mən tamamlayıram. Məcmuda mən dedim məntiq formasında işarə edir. Məcmuda fail xasiyyəti, fail ümumiyyətlə ya öz işinə alimdir və yaxud öz işinə alimdir ya birinci alim deyil deyəydə. Hər hansısa bir fail işi görən ya öz işinə alim deyil ya öz işinə alimdir. Ya elmi var ya agahlıqla işi görmür və ya agahlıqla işi görür. Agahlıqla işi görməyən ya təbiətinə uyğundur o iş. Buna deyərlər təbiət xarakterli fail. Ya təbiətinə uyğun deyil qəsr xarakterli fail. Bu agah olmayanlardır. Amma agah olanlar ya iradəsiz formada iş agahdır, bilir, huşu yerindədir. Huşbaşı bizdə ilə yerin yəni agahdır, amma
İxtiyar və iradədən işi görmür. Buna cəbr xasiyyətli fail deyirlər. Ya da yox, ixtiyar bu məntiq formasıdır ya. Ya da həm agahdır və həm də ixtiyar və iradəsi ilə işi görür. Əgər ixtiyar və iradəsi ilə işi görürsə, ixtiyar həm agahdır və həm də iradəsi ilə, öz ixtiyarı ilə işi görür. Onda bunun agahlığı həm də işlə, agahlıqla iş vəhdət təşkil edirsə, buna rıza xasiyyətli fail deyirlər. Amma əgər yox, agahlığı işdən öndədir, agahlığı işdən qabağdır, elm məlumatdan qabağdır. Əgər elm məlumatdan qabağdırsa, elm məlumatın, obyektin yaranması üçün kifayət etmir. Resurslara, şəraitə, məkana ehtiyac var. Bu qəsdli faildir. Ya da elm məlumatın, obyektin yaranması üçün elmin olması kifayət edir. Heç nəyə də ehtiyac yox. Elmi varsa, elmi də həmən obyektə dönə bilir. Əgər elm obyektə dönə bilirsə, iki cürdür. Ya zatın eynisidir, ya zatın eynisi deyil. Əgər zatın eynisi deyilsə, inayət xasiyyətlidir. Əgər zatın eynisidirsə, təcəlla xasiyyətli faildir. Elə bilirəm, çünki o izahları da verdim. Bu məntiq formasını dedim kəslər üçün ki, tamamilə elmi və ixtisaslı formada baxmaq istəyirlər. Məntiq və fəlsəfi formada bölüm bundan ibarətdir. Amma o izahma əsasən baxsanız, əgər qeyd etdinizsə, yaxud müraciət edib yetindən qeyd etsəniz, o izahla tam üst-üstə düşür. Bu failin növləri gələn dəfə inşallah imkan olarsa mən bəzi xırda incə məqamlara işarə edəcəm. Bu cəbr və təbii xasiyyətli fail haqqında bəzi nüanslara işarə edəcəm ki, bir çox yerlərdə bizim üçün açar xasiyyətini oynayır, yəni bir çox məsələlərin açılmasında köməkçidir. İndi isə hər kəsi Allaha tapşırıram və çox sağ olun. Gələn görüşlərdə görüşmək ümidi ilə və salam.